İsmailı rayonunda hava şəraitinin mülayim keçməsi taxıl sahələrində gəmiricilərin artmasına səbəb olub. Əkilən taxıl sahələrinə İsmailı rayonunun bitki mühafizə idarəsinin əməkdaşları baxış keçirib. Xəstəlik və zərər vericilərin sirayətlənmə dərəcələrinin müəyyən edilməsi üçün 21 min hektardan çox sahədə müayinələr aparılıb. Nəticədə 14 500 hektar sahədə gəmiricilər aşkar edilib. Həmin sahənin 11 min hektarında isə vəziyyət daha acınacaqlıdır. Bu səbəbdən rayon bitki mühafizə mərkəzi və kənd təsərrüfatı idarəsi tərəfindən fermerlərlə birlikdə ərazidə mübarizə tədbirlərinə start verilib. Hazırda aparılan mübarizə tədbirləri öz nəticəsini verməyə başlayıb. Bu da fermerlərin yenidən bol məhsul əldə etməsinə ümid yaradıb. Hazırda bu mübarizə işləri demək olar ki, sona çatdırılmışdır və aparılan mübarizənin nəticələri qane edicidir və gördüyünüz kimi artıq taxıllar kollanma fazasındadır və bu taxılın görünüşü deməyə əsas verir ki, bu ildə məhsulumuz əvvəlki ildəkindən yüksək olacaqdır.